Salam, bugün mən sizə sevgi ahladı barədə məlumat verəcəm. Sevgi ahladı 7 əsas muğamımızın içərisində 3-cü yeri tutur. Adından bilindiyi kimi S3 fars dilində gah yer, mövqe, məkan deməkdir, dayanacaq deməkdir. Fikirsiz cümlədə işlədəndə deyirik, gah o yana getdim, gah bu yana getdim. Yəni yerin yeri göstərən bir bağlayıcıdır. S də fars dilində olan rəqəmdir, yəni 3 deməkdir. Yəqin ki, farsca rəqəmləri eşitmiş olarsınız, bəzi oyun növlərində eşitmiş olarsınız. 2, 2, 3, 4, 5, 6. Bax, bunlar hamısı muğam adlarında çox geniş istifadə olunur. Məsəl üçün, dügah var, soram, çahargah 4, çahar deməkdir. Səgah yenə bayaq dediyimiz kimi pəncgah var. Yəni bunlar hamısı rəqəmləri göstərir. Bugün səgahlı adının deməli quruluşu barədə məlumat verəcəm. Keçən dərslərdə deməli rast şuru başlamalıyıq əslində sıralama ilə. Sadəcə olaraq biz bir izləyicimin xahişi ilə mən bugün səgahlı adını çəkmək məcburiyyətində qaldım. Deməli səgahlı adın tərkibi yarım ton, 1 ton, 1 tondan ibarətdir. Deməli, yarım ton, 1 ton, 1 ton kimi yadımızda saxlayırıq. Bu quruluşun, deməli, yarım ton, 1 ton, 1 ton quruluşlu 3 bərabər tetraxordun ardıcıl zəncirvari və yaxud da qovuşuq üsulla birləşməsindən əmələ gəlir səygahlı adı. 10 pillədən ibarətdir. Deməli, mi mayəli səygahlı adı qursaq, biz mi mayəli, onda midən 4 pillə aşağı, yəni 6 tetraxordu götürmək üçün 4 pillə aşağıya sayıb qurmağa başlayırıq. Yarım ton, 1 ton, 1 ton. Bu oldu bizim birinci tetraxordumuz. İkinci tetraxordumuz yarım ton, 1 ton, 1 ton. İkinci tetraxordumuz və sonuncu tetraxordumuz yarım ton, 1 ton, 1 ton. 3 bərabər tetraxordumuzu aldıq və pilləmiz 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 pillədən ibarət oldu. Artıq biz, deməli, quruluşumuzu bildik, səs qatarımızın sayını bildik və necə tetraxordların necə birləşməsini bildik. Deməli, tetraxordlar necə birləşir? Birinci tetraxord, ikinci və üçüncü tetraxord qovuşuq üsuluna birləşir. Qovuşuq üsulu da xalis prima intervalı deməkdir. Yəni, si, do, re, mi, birinci tetraxord, mi, fa, sol, la, ikinci tetraxorddur. Bunları birləşdirən mi, mi. Yəni, birinci tetraxordun sonuncu misi, ikinci tetraxordun əvvəldə, yəni birinci gələn misi, mi, mi, yəni xalis prima intervalını əmələ gətirdi. Hər hansısa bir. Deməli, ladımız səs qatarların arasında yaranan tetraxordlar xalis prima intervalı ilə birləşərsə, onda ona biz qovuşuq və yaxud da zəncirvari üsul deyirik. Deməli, artıq bu xırdalıqları bildik və həmin o xırdalıqlara əsasən öz tərifimizi verə bilərik. Yarım ton, 1 ton, 1 ton quruluşlu 3 bərabər tetraxordun qovuşuq və yaxud da zəncirvari üsulla birləşməsindən əmələ gələn 10 pilləli lada səygahlı adı deyilir. Biz burada indi qurduğumuz səygahlı adı mi mayəlidir. Mayə nədir? Mayə tonika deməkdir. Deməli, muğamın kökü, tonikası, əsas səsi. Maqnit rolunu oynayır haradasa. Elə bil ki, ən güclü səsdir. Necə ki, qammada deməli, sabit səslər rol oynayır, tonika. Öz qüvvəsini göstərir. Necə ki, bütün səsləri maqnit olaraq özünə çəkir və əsərlərin sonunda tam kadansı tonika ilə verir. Elə deyilmi? Muğamlarda da tonika rolunu maye oynayır. Maye, yəni maya, muğamın mayası, özəyi, kökü deməkdir. Buradan alınır maye sözü. Belə, əsas ladlarında ən vacib başlanğıc, necə deyim, önəmli hissəsi odur ki, əsas ladların, yəni 7 dənə əsas ladımızın tetraxordları mütləq şəkildə bir-birinə bərabər olmalıdır. Yəni, bu tetraxordda yarım ton, 1 ton, 1 ton quruluşdursa, digər tetraxordlarda da o şəkildə, deməli, həcmləri bərabər olmalıdır. Əgər bərabər deyilsə, deməli, bu muğamlar əsas muğamların sırasına daxil ola bilməz. Yəni, digər əlavə muğamlara aid olacaqdır.
Sevgi halı barədə onu da deyə bilərik ki, yəni mayemiz mi olmasına baxmayaraq, burada do səsi deməli əsas ton kimi götürülür. Do səsi burada əsas ton kimi. Yəni mi maye rolunu oynasa da do da onun qədər hardasa öz sözünü deyə bilir. Sevgi halı deməli sevgi məhəbbət halıdır. Eyni ilə də qəmginlik hissi oyadır. Amma buna baxmayaraq biz sevgi haladını minor haladı deyə bilmərik. Çünki sevgi haladı sırf major tonalındadır. Burada mi mayeli qurduğumuz ladımızın deməli tonalı do major tonalına təsadüf edir. Do major tonalı da bildiyimiz kimi şəndir. Bəs yaxşı, ortaya sual çıxır. Bəs nəyə görə sevgi haladı qəmginlik hissi yaradır bizdə? Çünki ona görə ki, burada bizim deməli sözümüzü əsas do səsində deyilmir. Əsas söz mi səsində, yəni orta səsdə, primada, kvinta yox, tersiyada, yəni ortalıqda, tersiya səsində fikir bitdiyinə görə hardasa qəmginlik hissi yaradır. Seygah adı barədə çox şey demək olar. Seygahın bir neçə növləri var. Mirzə Hüseyn Seygah, Zabul Seygah, Xaric Seygah və s. kimi növləri vardır. Seygah adında ümumiyyətlə xalq mahnıları, aşıq mahnıları daha çox istifadə olunur. Xalq tərəfindən daha çox sevilir, daha çox ürəyə yatımlı olur. Məsəl üçün, ən əsas, bax bu mi kökü, bizi sevgi haladını tanımağa kömək edir. Yəni, məsəl üçün, hər hansısa bir melodiya eşidəndə, bir tapmaq, hər hansısa bir dinləməklə də sevgi haladını təyin eləmək olur. Məsələn, ən azından notla əsərdə muğamı təyin eləməkdə çətinlik çəkirsə, ən azından onun melodiyasını dinləyərək də hansı muğama aid olduğunu təyin etmək olar. Məsəl üçün, sevgi haladı üstündə yazılan, o tonalda yazılan müəyyən bir xalq mahnılarımızı, rəqslərimizi yadınızda saxlayaq. Məsəl üçün, tutaq ki, vağzalımız olsun, vağzalı olsun, ondan sonra mirzəyi olsun, ondan sonra pəncərədən daş gəlir. Məsəl üçün, pəncərədən daş gəlir, ay, bəri bax, bəri bax. Fikir verirsiniz, mi burada əsas səsi göstərir. Pəncərədən daş gəlir, ay, bəri bax, bəri bax. Pəncərədən daş gəlir, ay, bəri bax, bəri bax. Xumar gözə yaş gəlir, ay, bəri bax, bəri bax. Xumar gözə yaş gəlir, ay, bəri bax, bəri bax. Görürüz, gəldik. Do major kökdə, do səsində bitirdik. Buna çox misal çəkmək olar. Sadəcə olaraq mən çəkilişi yəni özüm apardığıma görə ətraflı göstərə bilmirəm sizə. Yəni, seyqiyyət barədə çox məlumatlar vermək olar. Yəni, birinci növbədə yadımızda saxlamalıyıq ki, seyqiyyət adı major tipli adı, lakin majorun tonikasında yox, tersiyasında fikir əsas özünü göstərir. Digər major tipli adlara rast adı aiddir. Bir də çahargah. Çahargah ladı, deməli, harmonik major ladıdır. Üstəlik də ikinci pilləsi bəmləşmiş harmonik major ladı kimi götürülür. Bugünlük bu qədər, bacardığım qədər məlumat verdim. Olduqca məlumat çoxdur. Sadəcə olaraq qəlizləşdirmək istəmirəm. Yəni, videonu çəkməkdə məqsədim odur ki, az çox, yəni, baxanların bu lad barədə məlumatı olsun. Sualları olanlar videonun altında yerləşən şərh bölməsinə müraciət eləyə bilər hələlik.